Ermənistanda hərbi siyasi gərginlik davam edir. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, ölkənin Qarabağda qanunsuz xidmət aparan 124 zabiti başnazir Nikol Paşinyanın istifasını tələb edib. Onlar baş qərargah rəisi Anik Kasparyanı öz dəstəklərini ifadə ediblər. Bundan qəzəblənən Paşinyan həmin zabitlərin həbsi barədə göstəriş verib. Hazırda həmin 124 zabitin məsuliyyətə cəlb olunması ilə bağlı tədbirlər görülür.